Deməli, geotermik pillərin və geotermik qradiyentin son olaraq sizə izah edirəm. Hər şeyə sonuncu izah edirəm, bunu nə çəkin məndən. Geotermik pillər nədir? Geotermik pillərin ümumiyyəti bilməliyik ki, yerin dərinliyinə doğru getdiyimiz zaman bir dərəcə temperaturun artması üçün lazım olan dərinliyə geotermik pillə deyilir. Yəni siz bilməlisiniz ki, yerin dərinliyinə doğru getdiyimiz zaman temperatur artır. Amma o artan temperatur, yəni bir dərəcə temperaturun artması hər yerdə eyni deyil. Geosinklon və platform ərazilərində bu dəyişir. Geosinklon ərazilər sabit olmayan, mütəhərrik ərazilərdir və bilirik ki, o ərazilərdə seismiklik aktiv olur, tektonik ərazi olduğu üçün. O səbəbdəndir ki, geosinklon ərazilərdə yerin dərinə doğru getdiyimiz zaman bir dərəcə temperaturun artması daha sürətli baş verir. Bu səbəbdən də biz deyirik ki, geosinklon ərazilərdə Löfə yaş göstərir. Geosinklon ərazilərdə geotermik pillə kiçikdir. Yəni bir dərəcə temperaturun xarş yerin düz üstündə kameranın. Sonra bir kəsən edin. Deməli, kim yayınır bir oldu? Kimizi yayındırırlar bir kardeşim. Geosinklon ərazilərdə geotermik pillə necə oldu? Kiçik oldu. Niyə? Çünki aktivdir. Bir dərəcə temperatur daha sürətli artır. Geotermik pillə kiçikdir dedik. Gəlin platform ərazilərinə. Platform əraziləri bildiyiniz kimi yer təsirinin sabit əraziləri hesab olunur və bu ərazilə sönmüş, aktivliyini itirmiş ərazilərdir. Məhz bu ərazilərdə bilməlisiniz ki, bir dərəcə temperaturun artması üçün daha çox dərinə getmək lazımdır. Daha çox dərinə getdiyin üçün bu zamanda baş verir geotermik pillə böyük olur. Yəni, burada fərz edək, geosinklon ərazilərdə atıram. Bir dərəcə temperaturun artması üçün 5 metr, 10 metr lazımdırsa, platform əraziləri aktiv deyil. Orada bir dərəcə temperaturun artmasını 50 metrdə də görə bilərsiniz, 100 metr dərinlikdə də görə bilərsiniz, 150 metr dərinlikdə də görə bilərsiniz. Yəni, çox dərinliyə düşməlisən bir dərəcə temperaturun artması üçün platform ərazilərində. Amma geosinklonda çox dərinə düşməyə ehtiyac yoxdur. Biz qeyd edirik ki, daha sürətli artır. O səbəbdən bir çox zaman belə bir suala düşür. Deyir, məsələn, Ant dağlarında və Avustraliyada yerləşən iki dənə mədən göstərir və yaxud da ki, daha çox mədən göstərir. Məsələn, fərz edək, Türkiyədə yerləşən bir mədən olsun, Ant dağlarında yerləşən bir mədən olsun, Avustraliyada yerləşən bir mədən olsun, Kordilyer dağlarında yerləşən bir mədən olsun. Deyir ki, verilmiş ərazilərdən hansında temperatur daha, deməli, azdır. Çox zaman da burada Avustraliyanın variantlarından çıxırlar. Çıxmaq lazım deyil. Onlar yəni usala yanaşanda iqlimə görə yanaşırlar, amma elə deyil. Mədən dediyin yerin altında olur. Ona görə biz artıq burada yerin altına nəzər etməliyik. Bilmədik ki, Avustraliyada mədənlərdə temperatur daha aşağı olacaq. Çünki Avustraliya platforma bölgəsi olduğu üçün orada temperaturun artması daha zəifdir, daha azdır. Amma Ant dağlarında yerləşən, Türkiyədə yerləşən, Azərbaycanda yerləşən, yəni, yer kəsinin geosinklon bölgəsində yerləşən mədənlərdə temperatur daha yüksək olur. Bunda səbəb nə ilə bağlı oldu? Çünki ərazidə geosinklonlu bir dərəcə temperaturun artması üçün daha çox, deməli, daha az dərinlik lazımdır. Daha sürətlə artır o ərazilərdə temperatur. Fikrim aydındır mı? Əla. Bir də bunun bir geotermik qradiyent məsələsi var. Geotermik qradiyent nədir? Geotermik qradiyent hər 100 metrə temperaturun nə qədər artmasıdır. Hər 100 metrə temperaturun nə qədər artmasıdır. İndi buna diqqət edəcəksiniz nəyə? Sizcə, geosinklon ərazilərdən bir 100 metrə artan temperatur daha çox olar, yoxsa platformadan mı? Geosinklonlarda. Çünki geosinklonlarda biz dedik ki, temperatur daha sürətli artdığı üçün, bir dərəcə temperatur daha sürətli artdığı üçün 100 metrdən daha çox temperatur artmış olar. Ona görə də geosinklon ərazilərdə geotermik qradiyent nədir? Geotermik qradiyent qradiyent böyükdür. Böyüdür. Niyə? Çünki ona görə ki, dediyim kimi, burada geotermik pillə kiçikdir. Fərz edək ki, atıram. Belə bir geosinklon bölgədir ki, burada hər 5 metrə bir dərəcə temperatur artır. Burada onda 100 metrə nə qədər temperatur artır? 20 dərəcə. Düzdürmü? Platform ərazisi. Burada biz gedik seismik zəif olduğu üçün dedik ki, geotermik pillə nədir? Böyükdür. Fərz edək ki, burada hər 50 metrə bir dərəcə artır. Onda 100 metrə nə qədər artır? 2 dərəcə. Deməli, platforma ərazilərində o zaman geotermik qradiyent
yani küçük olacak. Küçüktür. Aydındır mı? Yani geotermik piller ve geotermik kalit ters bir tanasit bir alargiye maliktir. Bunu yanında saklayacaksınız ve merzini anlayacaksınız. Bunun merzi ne demektir? Yani gradiyent denildiğinde bir menaj şekilde anlamalısınız ki her 100 metre temperatürün ne kadar artmasından söhbet gelir. Aydındır mı? Ve sen biliyorsun ki arkadaş geosinkron araziler aktif arazilerdir. Aktif olduğu için burada 100 metre artan temperatür daha çok olur. Ona göre geosinkron arazilerde geotermik gradiyent nedir? Büyüktür. Ama platform arazileri sönmüş arazilerdir. Platform arazilerinde geotermik piller büyüktür. Ona göre de 100 metre artan temperatür daha azdır. Ona göre platformlarda geotermik gradiyent küçüktür. Bilmeyen aynı şekilde bunu da çekeyim hatıralara düştüğün. Dedik ki geotermik pille yazar. Bura böyle yazar geotermik gradiyent. Bunlar olsun. Öyle bu test tutarız böyle kadar. Test tutalım. Buna kadar hepsi aydın olmayan. Barış düşünmeyen bir nüans var mı? Yoktu ki. Herkes aydın oldu mu? Aa, sağ ol. Teşekkür ederim.